Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Göygöl rayonunun Toğanalı kəndinin meşə zolağında sevgilisi ilə meyiti tapılan 1996-cı il təvəllüdlü Yasin İbrahimov özünə qəsd etməmişdən əvvəl məktub yazıb. Bu barədə onun atası səni axtarıram verilişində bildirib, ata, məni bağışla. Bir səhv idi, oldu. Özünə korluq vermə cümləsi yazılmışdı. Məktubu da mənə oğlumun şəxsiyyət vəsiqəsi ilə birlikdə prokurorluq orqanlarında verdilər.